Xoş gördük izleyiciler, 24 dəqiqə yeniden sizinle olacağız. Pandemiya dönemi, koronavirusla mübarizə dönemi yeni dünya düzeninin formalaşdırılacağı ilə bağlı dünyanın tanınmış fikir, siyaset adamlarının son zamanlar açıklamalarıyla tanış oluruq. Elə bugünkü verişimizdə də post pandemiya dönemində, yəni koronavirus dönemi bitdikdən sonra dünyanın siyasi düzeni necə olacaq? Hansı dünya qüdrətləri çökəcək, hansı dünya qüdrətləri daha da güclənəcək və təbii ki, ölkəmiz Azərbaycan bu pandemiyadan sonraki dönəmdə hansı uğurlara və hansı uğursuzluqlara qədəm qoya bilər. Yəni, hər halda bunu bir proqnoz halında bugünkü verilişimizdə təqdim etmək istəyirik. Və bütün bu suallara aydınlık gətirməkdən ötürü tanınmış politoloq, Xaqani Cəfərli bugünkü verilişimizin qonağıdır. Xaqani bəy, xoş gördük. Xoş gördük. Mən də sizi və Kanal 13 televiziyasının izləyicilərini salamlayıram. Təşəkkürlər. Belə başlayaq. Post pandemiya dönəmindən sonra dünya düzəni dəyişəcəkmi, ya yox? Koronavirus pandemiyasının dünyada yarattığı bir gerçəklik var. Bu gerçəklik ondan ibarətdir ki, Beynəlxalq Əmək Təşkilatının məlumatına görə hal-hazırda 305 milyon adam iş yerini itirib. Daha 460 milyon insanın iş yerini itirəcəyi ilə bağlı xəbərdarlıqlar var, təhlükələr var. Bu özlüyündə dünyada miqrasiya proseslərini sürətləndirəyə və digər negativ hallar doğurəyə. Bu negativ halların arasında bir çox dövlətlərin daxilində sosial kataklizmlər baş verə bilər. Gözlənilən bir prosesdir. Azərbaycanın və regionun burada hansı yeri alacağı, regiona, Azərbaycana hansı təsir edəcək, çox təhlükəli görsənir. Çünki bildiyiniz kimi koronavirus pandemiyası dünyada enerji daşıyıcılarının qiymətlərinin kəskin şəkildə uzlaşmasına səbəb olub. Azərbaycan və regionun bir çox ölkələri, Rusiya, İran, Türkmənistan və digər Qazaxıstan bu ölkələrin iqtisadiyyatı enerji daşıyıcılarının ixracı üzərində, satışı üzərində qurulub. Həm neftin, həm qazın qiymətlərinin düşməsi təbii ki, həm bu region ölkələrinə, eləcə də ölkəmizə çox ciddi problemlər doğuracaqdır. Xaqani bəy, bugünkü verilişimizin əsas mövzusu əslində dünya düzəninin dəyişməsi ilə bağlıdır. Mən son zamanlar, elə sizin də yazılarınızda rast gəldim, Rusiya mətbuatında Amerikan hegemonluğunun sona çatması kimi belə bir ifadələrlə rastlaşdıq. Gerçəkdən bu yeni dünya düzəni ya konfigurasiya deyək, Amerikanın, hər halda Amerika bugün ən çox itkiyə məruz qalan ölkədir. Milyon yarım yoluxma var və 80 mindən artıq da ölü sayı var. Yəni mənim təxmini dünənki baxmışdım. Və Amerika bundan sonra Amerikanın durumu necə olacaq? Öncə buna işarə eləyək, sonra Rusiya ilə bağlı sizin proqnozlarınızda dönək. Qeyd etmək istəyirəm ki, Amerika Birləşmiş Ştatlarının iqtisadiyyatı son 5 ildə, 2015-ci ildən başlayaraq, əsasən informasiya texnologiyalar sahəsində 5 nəhəng şirkət kimi təqdim olunan, 5 nəhəng şirkət olan Amazon, Apple, Microsoft, Google və Facebook-un üzərində qurulub. Və nəzərə alsaq ki, koronavirus pandemiyasının dünyada yaratdığı yeni gerçəkliklər informasiya texnologiyalarının inkişafına səbəb olacaq, daha geniş yayılmasına səbəb olacaq. Buna görə həmən Amerika Birləşmiş Ştatları üçün heylə bir ciddi perspektivdə təhlükə görmürəm. Əksinə, müşahidə olunan odur ki, həmin şirkətlərin səhmlərinin qiymətində artı müşahidə olunur. Və bir məlumat son günlər yayıldı ki, qarşıdakı 5 ildə Amazon şirkətinin sahibi Jeff Bezos'un gəlirləri sərvətə artaraq 1 trilyona çatacaq, dünyada ilk trilyonel olacaq. Bu, onunla xəbər verir ki, həmin şirkətlərin böyüməsi, güclənməsi, iqtisadiyyatdakı çəkisini artırması
prosesi baş verəcək. Bu da ondan xəbər verir ki, Amerika Birləşmiş Ştatları üçün ciddi problemlər gözlənmir. Əksinə, Amerikanın rəqibləri olan dövlətlər, Rusiya və Çin və digər ölkələr üçün bu problemlər yarana bilər. Və bir şey də qeyd etmək istəyirəm ki, Dünya Əmək Təşkilatının və bir çox beynəlxalq nüfuzlu iqtisadi qurumların təhlillərinə görə post-pandemiya dövründə koronavirus pandemiyasının yarattığı problemləri aradan qaldıracaq ölkələrin siyasının başında da Amerika Birləşmiş Ştatları gəlir. Yəni, bütün nüfuzlu iqtisadçıların bir mənalı rəyi ondan ibarətdir ki, bu koronavirus pandemiyasının yarattığı problemləri aradan qaldıracaq ilk ölkə Amerika olacaq. Onun ardınca Almaniyanın adı çəkilir, Yaponiyanın adı çəkilir, Cənubi Koreyanın adı çəkilir, Çinin adı çəkilir. Rusiya hətta birinci onluqda deyil. Orada İsrail var, birinci onluqda Böyük Britaniya var, Avropanın digər ölkələri var. Rusiya birinci onluqda deyil. Çünki Rusiyanın, bildiyiniz kimi, iqtisadiyyatı əsasən enerji daşıyıcılarının, neftin, qazın və daş kömürün ixrazı üzərində qurulub. Rusiya Mərkəzi Bankı sədrinin bir müddət əvvəl səsləndirdiyi bir məlumat var idi ki, 2000-ci ildən 2018-ci illər kimi 18 il ərzində Rusiya 4 trilyon dollarlıq neft, qaz, daş kömür satıb. Yəni 18 il Rusiya üçün çox əlverişli il idi və neftin, qazın, eləcə də daş kömürün qiymətlərinin baha olmasa Rusiya iqtisadiyyat üçün çox sərfəli idi. Ancaq indi bildiyiniz kimi həm neftin, həm qazın, həm daş kömürün qiymətləri çox ucuzlaşıb. Ümumiyyətlə müştəri problemi də var. Ona görə də və Rusiyanın iqtisadiyyatının əsasını təşkil edən iki böyük şirkət var. Onun biri Qazpromdur, biri Rosneftdir. Bu şirkətlərin nəzarət səhm paketi dövlətə məxsusdur. Yəni, bunlar faktik olaraq dövlət şirkətləridir və son 10 gündə hər iki şirkətin rəhbərliyi Rusiya dövlətinin rəhbərliyinə, prezidentinə müraciət edərək yardım istəyib. Çünki hər iki şirkət, həm Qazprom, həm Rosneft 2020-ci ilin 1-ci rübün zərərlə başa vurub. Pandemiya dönəmində Amerikanın çox, bayaq qeyd etdiniz, çox tanınmış iş adamlarından elə biri Mark Zuckerberg, Bəli. Mark Facebook-un yaradıcısı, bir də Elon Musk. Bəli. Onlar çox belə ziddiyyətli fikirlər səsləndirmişdilər. Yəni, Elon Musk deyirdi ki, insanları evdə saxlamaq cinayətdir. Mark Zuckerberg isə israr edirdi ki, evdə qalmaq da fayda var. Yəni, bunların bir də biznes maraqları ilə bağlı fikirlər. Bununla bağlı fikrinizi eşidək, sonra Rusiya məsələsi ilə davam edəyərik. Amerika Birləşmiş Ştatları klassik dövlət deyil. Amerika Birləşmiş Ştatları dünyada yeganə dövlətdir ki, burada korporasiyaların maraqları, özəl strukturların maraqları həmişə öndə olub və demokratik dövlət olduğu üçün də orada fərqli fikirlər həmişə mövcud olub. İstər iş adamları içərisində, istər siyasətçilər arasında bu demokratik dövlətlərdə çox müşahidə olunan şeydir ki, fərqli fikirlər, fərqli yanaşmalar mövcud olur. Tesla şirkətinin sahibi Elon Musk'ın fikirlərini ondan əsaslanır ki, Amerika yaratmaq üçün, qurmaq üçün yaranmış dövlətdir. İnsanların evində oturmaq üçün yaranmış dövlət deyil. Hər birinin fikirlərində həqiqət payı var. Heç birinin fikirlərin tam yanlış və tam doğru olmasın demək olmaz. Çünki bütün tibb mütəxəssislərinin rəyi ondan ibarətdir ki, koronavirus pandemiyası ən aşağısı daha bir il davam edəcək. Yəni, bunun bu virusun peyvəndi, vaksini tapılana kimi bu davam edəcək. Belə bir müddətdə də insanları belə uzun müddətdə evdə saxlamaq mümkün deyil. Ona görə də təbii ki, müəyyən təhlükəsizli tədbirlərin gözlənilməsi ilə iş proseslərinin başlanması ağlabatan doğru görsənir. Təbii ki,
bəşəriyyət bir çox tarixin boyu, bir çox ağır viruslardan, pandemiyalardan keçib gəlib. Bu pandemiya dövründə iş fəaliyyətinin dayandırılmasının əleyhinə olanlar da buna istinad edilir ki, bəşəriyyətin tarixində bundan daha təhlükəli olub. Həmin vaxtlarda belə deyək ki, işlər dayandırılmayıb, zavodlar, fabriklər işləyib. Ona görə də heç bir dövlətin də gücü çatmaz ki, uzun müddətə bir neçə il insanları evində saxlasın, onu yeməklə təmin eləsin. Mümkün deyil. Ona görə də insanların tədricən təhlükəsizlik tədbirlərinin gözlənilməsi ilə işlərinin bərpa etməsi daha az zərərlən bu presidən çıxmağa kömək eləyər. Çünki bu eyni zamanda postpandemiya dövründə nəzərə almaq lazımdır. İndi insanlar evinə qapat, denən evində otur. Bəs sonra necə olacaq? Bəs bu pandemiya bitəndə necə olacaq? Bütün bunlara görə mən hesab edirəm ki, Elon Musk'ın fikirlərində həqiqət payı daha çoxdur. Və bilirsiniz, o çox böyük layihələr həyata keçirir. Kabelsiz internetlə bağlı kosmosa onun kosmosda şəbəkə qurma. Yəni ona görə onun fəaliyyətinin dayanması mümkün deyil. Çox təşəkkür edirəm Xaqani bəy. Mən əslində nəyə görə bu hətta Puerto Rico'nun noyabr ayında referendum keçirib, növbəti referendum keçirib Amerikanın tərkibinə, hətta dünyanın siyasi xəritəsində də müəyyən dəyişikliklər yaranması, bu Amerikanın köçməsinə, çökməsinə yox, əslində Amerikanın daha da güclənməsinə səbəb olan, yəni pandemiya dönəmindən mənə elə gəlir ki, ən çox itki, ölü sayıda çıxsa da, Amerika bu məsələlərdə, yəni bayaq qeyd etdiyiniz iqtisadiyyatını necə qurubsa, bizi əslində Amerikadan daha çox şimal qonşumuz olan Rusiyada baş verənlər. Çünki bu, Amerikanın çökməsi ideyası da məhz Rus analitiklərdən gəlmişdi. Amma sizin yanaşmanıza görə tam fərqli bir situasiya yaranır. Çünki Rusiyanın özündə bugün narazılıqlar artmaqdadır. Gəlin, belə edək. Yəni, gözümüzün qarşısına gətirək və təsəvvür edək ki, pandemiya dönəmi bitib, bugün Rusiyada durum necə ola bilər? Bunu necə təsvir edə bilərik? Çox gözəl, ancaq sizin sualınıza cavab verməmişdən öncə bir şey qeyd etmək istəyirəm. Həm bu tamaşaçılarımız üçün də maraqlı ola bilər, həm də Azərbaycan dövlətdə bundan müəyyən qədər öz nəticələrini çıxarmalıdır. Məsələ nədən ibarətdir? Postpandemiya dövründə dünyada üç sahədə inkişafın baş verəcəyi gözlənir. Bunun biri informasiya texnologiyalarıdır, ikincisi kosmosdur, üçüncüsü səhiyyədir. Daha doğrusu, səhiyyədə də farmaseptika, yəni tibb dərmanlarının daha çox istehsalı, o sahəyə daha çox diqqətini ayrılması. Çünki bu koronavirus pandemiyası dünyanın bir qədər bu sahəyə diqqətini azaldan göstərdi. İndi mən sizin sualınızı da cavab edəyim, ancaq öncə bir şey qeyd etmək istəyirəm. Qeyd elədiyim üç sahənin üçündə də Amerika Birləşmiş Ştatlarının dominantlığı var. Həm istər informasiya texnologiyalarında, həm kosmos, həm də farmaseptika sahəsində. Məsəl üçün, dünyanın 50 böyük farmaseptika şirkətinin 26-sı Amerikan şirkətidir. 50 böyük, dünyanın 50 böyük farmaseptika şirkətinin içərisində bir dənə Rusiya şirkəti yoxdur. Hindistan şirkəti var, ancaq Rusiya şirkəti yoxdur. Orada Çinin, İsveçrə o sayədə çox yaxşı inkişaf edir. İsveçrənin bir neçə böyük şirkətləri var. Novartis. Almaniyanın var, İzrailin var, Fransanın, Böyük Britaniyanın. Amma məsəl üçün Rusiyanın yoxdur. Rusiyanın dünyada aparıcı olan informasiya texnologiyası sayəsində şirkəti yoxdur. Rusiyanın yeganə bir Roskosmos şirkəti var. Onun da çökməsi hər kəsin göz önündədir. Bu da Sovetlər dönəmindən qalan bir ənənədir. Amerikada kosmos sənayesi çox sürətlə inkişaf edir. Səhv eləmirəm ki, ötən ilin sonlarında Amerikanın vitse prezidenti Mike Pence'in kosmos sahəsində çalışan Amerikan şirkətlərindən bir görüşü var idi. O görüşdə çıxış eləyəndə Michael Pence dedi ki, Amerikada kosmos sahəsində çalışan şirkətlərin sayını bilmirəm, ancaq bu minlərlədir.
Yəni bu günləri heç kəs bilmir ki, təbii ki ola bilər ki o vergi orqanlarında da məlumat ola, amma dəqiq heç kəs bilmir ki nə qədər şirkət çalışır. Rusiyanın bu üç sahədə heç bir şirkətinin olmaması Rusiyanın gələcək taleyini müəyyən etmək, proqnozlaşdırmaq üçün çox gözəl vasitədir. Və Vladimir Putin özü də, Rusiya prezidenti Vladimir Putin özü də dəfələrlə, bir neçə dəfə deyib ki, dünyanın gələcəyi informasiya texnologiyalarında kimin söz sahibi olacağından, süni intellektdə kimin önə çıxacağından asılı olacaq və bu gün də hər kəsə məlumdur ki, istər informasiya texnologiyaları, istər süni intellekt sayəsində Amerikanın dünyada bir mənalı dominantlığı var və yaxın illərdə heç kəsin bu hegemonluğu Amerikanın əlindən almaq gücündə olmadığı məlumdur. Doğrudur, Çində bu sahədə müəyyən sürətli inkişaf müşahidə olunur, amma Çinin ən böyük şirkəti Alibaba qrupudur. Alibaba qrupu nə Microsoft-la, nə Amazon-la, nə Apple-la, bundan heç birindən müqayisə oluna biləcək şirkət deyil. Və Amerikada müşahidə olunan başqa bir şey var. Məsəl üçün, o böyük beşliyin artıq çox yaxınlığında olan o beşliyi 6-lığa, 7-liyə, 10-luğa çevirəcək şirkətlər var. Məsəl üçün, bir çox iqtisadçılar, hətta neft iqtisadçısı da o böyük beşliyə qoşaraq böyük 6-lığa adlandırırlar. Rusiyada isə bundan heç biri yoxdur. Rusiyanın, qeyd elədiyim kimi, iki dənə böyük, Rusiyanın iqtisadiyyatı iki böyük şirkətin üzərində qurulub. Onun biri Rosneft, biri Qazpromdur. Rosneftin və Qazpromun gəlirləri ilə həmişə Rusiyanın dövlət gəlirləri artıb və indi hər iki şirkət 2020-ci ilin birinci rübün zərərlə başa vurub. Əgər qarşıdakı üç rübdə də eyni şey müşahidə olunsa, bu şirkətlərin çökməsi qaçılmaz olacaq. Bu şirkətlərin çökməsi də bütövlükdə Rusiya üçün çox ciddi problemlər yaradacaq. Rusiyada bu günləri çox nüfuzlu ekspertlər, politologlar çox ciddi həyəcan təbirə çalırlar. Mən bir son günlər tanış oldum. Səfrəmrəmsə dünənləri Profesör Valeriy Savi Milli Xilas Hökumətinin yaradılması ilə bağlı çağırış elədi. Bu, əsaslandırır ki, Rusiya çox ciddi sarsıntılar ərəfəsindədir. Yayın sonuna, payızın əvvəlinə doğru Rusiyada çox ciddi sarsıntılar başlayıb. Artıq etirazlar başlayıb Rusiyanın ayrı-ayrı şəhərlərində. Bəli, Rusiyanın ayrı-ayrı şəhərlərində qarantin rejiminə baxmayaraq insanların etirazları müşahidə olunur. Hətta bunun fəhlə qiyamları kimi qiymətləndirilənlər də var. Ümumilikdə götürdükdə, Rüfət bəy, bu sosial partlayış deyilən məfhum bir gündə baş verən proses deyil. Sosial partlayış ümumilikdə böyük bir mərhələdir. Mən hesab edirəm ki, Rusiya həmin mərhələnin başlanacağındadır. Bu baş verən fəhlə qiyamları da, etirazlar da həmin sosial partlayışın qaran quşlarıdır, o xəbər vericisidir. Əgər Rusiya hökuməti ciddi tədbirlər görməsə, onu aradan qaldırmaq çox çətin olacaq. Burada bir şey də qeyd etmək istəyirəm ki, dövlətlərdə sosial gərginlik olanda avtoritar və totalitar rejimlər buna uzun müddət davam gətirə bilmir. İstənilən ölkədə iqtisadi sosial gərginliklərin aradan qaldırması ən yaxşı yolu demokratiyadır. Demokratik sistemdə dövlətlər daha dayanıqlı olduğu üçün sosial partlayışlar dövlət üçün təhlükəli vəziyyətə gətirib çıxartmır. İnsanlar seçki yolu ilə özlərinin etirazlarını bildirir. Hakimiyyətdə olan qüvvədən razı deyilsə, onu hakimiyyətdən kənaraşdırır, ona daha yaxşı vədlər verən qüvvəni hakimiyyətə gətirir və beləliklə öz etirazlarını ifadə etmiş olur. Amma Rusiyada bildiyiniz kimi demokratiyanın heç bir əlaməti yoxdur. Avtoritar bir rejim var və getdikcə sərtləşmək niyyətində olan, sərtləşmək istiqamətində hərəkət edən bir rejim var. Belə bir rejim uzun müddətli sosial sarsıntıya davam gətirə bilməz. Qısa müddətli sosial partlayışların qarşısını ala bilər. Avtoritar, totalitar rejimlər. Amma Sovet İttifaqının da digər bugünə kimi yıxılmış totalitar, avtoritar rejimlərin taleyi də göstərir ki,
qapalı rejimlər uzun müddətli sosial sarsıntılara hazır olmurlar. Onun həmin prosesdən uğurla çıxa bilmirlər. Xanım, yəqin razılaşarsınız ki, bu koronavirus Rusiyadakı proseslərdə, yəni nəzərə alsaq ki, Rusiyanın əsas iki böyük şirkəti var və onlar neft-qaz şirkətləridir və neftin, qazın qiymətinin düşməsi də Rusiyadakı etirazları, yəni o sektorda çalışan insanların etirazlarını və dövlətin büdcəsinə ciddi zərbə vurmaqla daha da etirazlar şiddətlənəcək. Və belə bir dönəmdə Rusiya müxalifətində də bir canlanma hiss olunur. Üzərliklə illüstrasiya qanunu ilə bağlı, bəli, bəli. Navalinin açıqlamaları var, Rutkovun açıqlamaları var. Çox doğru buyurursunuz. Rüfət bəy, qapalı rejimlərdə sosiologiya, dəqiq sosiologiya olmadığı üçün dəqiq qiymətləndirmə mümkün deyil. Ancaq bu günlər informasiya texnologiyaları imkan verir ki, qapalı rejimlərin özündə belə ictimai rəyin necə dəyişdiyini müşahidə eləyəsən. Məsəl üçün, bunun ən yaxşı vasitələrindən biri müxalif fikirlərin izlənmə YouTube və digər sosial şəbəkələrdə izlənmə sayının tendensiyasına baxmaqdır. Marağı göstərir, bəli. Mən üçün müəyyən qədər monitoringini aparmışam. Rusiyada çox ciddi şəkildə müxalif fikirli ictimai siyasi xadimlərin, müxalifət liderlərinin baxış sayları kəskin artmaqdadır. Bu da əhalinin diqqətinin həmin müxalif təbəqəyə yönəlməlidir. Mən səbəb üçün bir faktı deyim. Rusiya Prezidenti Vladimir Putinin koronavirusla bağlı sonuncu xalqa müraciətində səhv eləməncə o 4 dəfə müraciət edib bu proses dövründə. Sonuncu müraciətinə 2,4 milyon adam izləyib. Amma Rusiyanın müxalif fikirlərini təmsil edən video blogerlərin hazırladıqları, yaydıqları rolikləri, süjetləri bəzən 10 milyon, 15 milyon, hətta 30 milyona kimi izlənmə olur. Bu, Rusiya ictimai rəyində ki, dəyişikliyi göstərir. Bu nə zaman üzə çıxacaq, bunu heç kəs dəqiq deyə bilməz. Yəni, bir ay sonra mı bildiyiniz kimi də bu inqilabların gününü təyin etmək qeyri-mümkündür. Hansı gün baş verəcək, onu proqnozlaşdırmaq qeyri-mümkündür. Ancaq prosesi proqnozlaşdırmaq mümkündür. Proses də həm xalqın etirazını göstərir özünü, həm də xalqın... Yəni, siyasi dinamika var artıq Rusiyada, eləmi? Bəli. Təbii ki, verilişimizin sonlarında 2 dəqiqəmiz qalıb. Mən istəyərdim ki, bax, Rusiyada baş verən proseslər təbii ki, şimal qonşumuzdur bəli. Və Azərbaycanın siyasi həyatına, iqtisadiyyatına, ümumiyyətlə həyat tərzinə ciddi təsiri doğru. olan bir ölkədir və orada bizim 2 milyondan artıq belə deyək. 4 milyon da təxmin olur, soydaşımız var. Azərbaycanı necə etkiliyə təsirləndirə bilər Rusiyadakı proseslər? Rüfət bəy, tarixdə məlumdur ki, son 200 ildə Rusiyada baş verən bütün proseslər Azərbaycana çox ciddi təsir göstərir. Həm Çar Rusiyasının dağılması, həm Sovet İttifaqının dağılması və eyni zamanda həmin son 200 ildə Rusiyada baş verən proseslər Azərbaycana 100% təsirini göstərir və son proseslərdə də qorxulu odur ki, Rusiyada proseslərin sərt yöndə, qanlı yöndə gedəcəyinə bağlı xəbərdarlıqlar da var. Çox təşəkkür edirəm Xəqani bəy. Əziz izləyicilər, bugün biz post-pandemiya dönəmində özəlliklə Rusiyada baş verə biləcək olayları sizinlə bərabər deməli, hörmətli Xəqani bəydən eşitdik. Yəni, nə baş verə bilər? Hər halda zaman göstərəcək, post-pandemiya dönəmində sona çatacaq. Amma Rusiyada bu proseslər baş verə biləcəkmi, bunu da zamana buraxaq. Sağ olun, sağ olun. Təşəkkürlər. Buyurun.